Uzaqatla 18 yaşlı gənc tapdığı partlayıcı vasitənin partlanması nəticəsində dünyasını dəyişib. Apativinin məlumatına görə hadisə bu günün orta saat 14:00-radələrində rayonun Pərzivan adlanan inzibati ərazisindəki poliqonda baş verib. Əldə olunan məlumata görə rayonun Muxax kənd sakini 18 yaşlı Məhəmməd Kəmil oğlu Məərov və daha 3 nəfər həmkəndlisi ilə birlikdə Pərzivan adlanan dağətəyə əraziyə gəzməyə gediblər. Bu zaman Məhəmməd Əmərov ərazidən tapdığı partlayıcı vasitə ilə ehtiyatsız davrandığından partlayış baş verib. Birdən partlayış səsi oldu, partlayış. Uşaqlar gəldilər, dillər ağsaq kömək gəlsin ağsaq qaldı. Nəsə hadisə olubdu. Mat Mən də motosikletlə yənim, bu bağda işləyirdiq. Motosikletlə getdim yuxarı baxdım əşi, yaralanıb o oğlan yaralanıbdı. Beş maskotu qoyub, Bruskor ora gələn yer deyil. Aparıb çatdırdım Bruskora. Nəisəcan 200 dolan. Hadisə nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alan Məhəmməd Ömərov təcili tibbi yardım maşını ilə Zaqatala rayon mərkəzi xəstəxanasına aparılarkən yolda dünyasını dəyişib. Faqla bağlı Zaqatala rayon prokurorluğunda Cinayət Məcəlləsinin 314.2-ci, yəni səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanaraq İbtidai istintaq aparılır. Vüqar Heydərov, Aytan Sakitqızı, Əhməd Fərhuxoğlu, Apa TV, Zaqatala.